Hematoloji xəstəliklər bədxassəli və xoşxassəli olmaqla iki hissəyə bölünür. Xoşxassəli hematoloji xəstəliklərə müxtəlif mineral və vitaminlərin çatışmazlığına bağlı anemiyalar, hemolitik anemiyalar istər irsi, istər qazanılmış ola bilər, koagulopatiyalar, trombositlərin azlığına və çoxluğuna bağlı xəstəliklər, həmçinin qanın müxtəlif irsi xəstəlikləri, talasimiya kimi irsi xəstəliklər daxildir. Və bədxassəli xəstəliklər isə kəskin mixoronki olmaqla leykoz xəstəlikləri, limfomalar, mielodisplastik sindromlar, çoxsaylı miyelom və mieloproliferativ xəstəliklər daxildir. Hematoloji xəstəliklərin bilinən müxtəlif birbaşa yaranma səbəbləri də vardır. Eyni zamanda bəzi xəstəliklərin ehtimal olunan səbəbləri vardır. Öncəliklə alimentar səbəblər, yəni yetərsiz qidalanmaya bağlı səbəblər və ya hazır qidalarla, fast foodlarla olan qidalanmalar, yəni keyfiyyətsiz qidalanmaya bağlı olan səbəblər, ekoloji çirklilikdir. Müxtəlif kimyasal maddələrin, xüsusilə də gübrələrin, herbizid, pestisitlərin, hətta kimyəvi təmizləyici maddələrin istifadəsidir. Eyni zamanda müxtəlif, hətta dərman maddələrinin belə istifadəsi, bunlara müxtəlif arıqlama çayları, xloramfenikol kimi maddələr belə daxildir. Piylənmə, stres, müxtəlif iltihabi proseslər, hətta bəzi virus infeksiyaları, Epstein-Barr virusu kimi, HIV infeksiyaları kimi hematoloji xəstəliklərə səbəb ola bilər.